Azərbaycan idmançısı Cəlal Süleymanov üçün 3-cü köçəri oyunlarında milli güləş növü üzrə mübarizədə birinciliyi əldə etmək heç də asan olmayıb. Bütün görüşlər çətin mübarizə şəraitində keçib. Finala vəsiqə uğrunda Qazaxıstanlı rəqibinə qalib gələn Cəlal Süleymanov həlledici görüşdə Qırğızıstan təmsilçisini məğlubiyyətə uğradıb. Görüş kifayət qədər gərgin keçsə də Azərbaycan idmançısı sona dək mübarizə aparıb. Gərgin görüşlər keçirdim. Çox sevincliyəm. Bütün Azərbaycan xalqına, maqla, CBC kanalına təşəkkürümü bildirirəm ki, bizə belə dəstək oldunuz. Beləliklə, 3-cü köçər oyunlarında Azərbaycan idmançısı Fəxri Kürsünün ilk pilləsinə yüksəlib. Qızıl medalı güləşçimizə Azərbaycandan qonaq kimi dəvət edilən kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun icraçı direktoru Vüqar Səfərli təqdim edib. Milli güləş növü üzrə yarışlarda Azərbaycanı təmsil edən daha bir idmançı isə Rauf Bəkirov olub. O mükafatçılar sırasına daxil ola bilməsə də nümayiş etdirdiyi texnika və özünə məxsus taktikası ilə yaxşı perspektivi olduğuna inam yarada bilib. Qarşıda isə komandanı sambo üzrə yarış gözləyir. Bu yarışda Azərbaycan 4 idmançı ilə təmsil olunur. Məşqçilər komandanın qələbə şansını yüksək qiymətləndirir. Azərbaycan milli komandası 3-cü dünya köçəri oyunlarında qazandığı medalların sayını 14-ə çatdırıb. Medalların biri qızıl, 5-i gümüş, 8-i bürüncdür. Günay Yelmar qızı Mehriban Qasımova, Rauf Hüseynov, CBC Qırğızıstan.